15-16 aprel tarixlərində keçirilən buraxılış imtahanlarının nəticələri açıqlanıb. İmtahan nəticələri isə qənaətbəxş deyil. Təhsil eksperti Neymət Rüstəmli deyir ki, əsas səbəb digər illərlə müqayisədə imtahan suallarının çətinlik səviyyəsinin artırılmasıdır. Biz buraxılış imtahanında şagirdlərin və abituriyentlərin imtahan nəticələrinin aşağı olmağını gördük. Bunun səbəblərindən biri də imtahanın deməli, suallarının çətinliyidir. Çünki əvvəlki illərə nəzər salsaq, 2016, 2017, 2018-ci il buraxılış imtahanı nəticələr, buraxılış imtahanına düşən suallar yetərincə rahatdır. Yəni belə deyək, məzunların minimum bilik səviyyələrini yoxlamaqdan ötəridir. Amma ki ötən il və cari ildə buraxılış imtahanına düşən suallar birbaşa qəbul səviyyəsində olan suallardır. Neymət Rüstəmli bildirib ki, imtahana asan tipli suallar salınmayıb. Təqdim olunan test tapşırıqları yalnız orta və çətin tipli suallardan ibarətdir. Bu da şagirdlərin nəticələrinə təsir edir. Təsəvvür edək ki, bir abituriyent 180 bal yığıb, riyaziyyat fənnindən bunun zəifliyi var. Yəni, üçüncü qrupa hazırlaşan bir abituriyentdir. Bu, riyaziyyatı birinci, ikinci qrup səviyyəsində deyil. Bu, gedib blok imtahanında 400 bal yığsa belə, bunun 600 balı keçmə şansı yoxdur. Və bu, onun hansı şanslarını əlindən alır? Pensiya təqaüdünə düşmək şansını əlindən alır və ödənişliyə düşmək problemi yaradır. Ekspert qeyd edib ki, ya buraxılış imtahanının sualları abituriyentlərin bilik səviyyəsinə uyğun salınmalıdır, ya da buraxılış və qəbul imtahanları bir-birindən ayrılmalıdır. Şəhla Poladova, Şamxal Cəliloğlu, Xəzər Xəbər.